Rəhimov Rasim İlçinoğlu, Axsu rayonunun Çaparlı kənd sakiniyəm. Naxçıvan xüsusi təyinatlı qüvvələrinin şəhidi Rəhimov Yalçının qardaşıyam. Mənim qardaşım vətənpərvər, mehriban, hərbini sevən, ordunu sevən, bayrağını sevən bir qardaş idi. O az yaşlarında idmanla məşğul idi. Kikbokus, qaydasız döyüş, güləş idman növləri ilə məşğul idi. Həmişə də bir arzusu var idi ki, bayrağını uca zirvələrdə dalğalandırsın. Bəli. Və 2-ci Qarabağ müharibəsi başlayan kimi o da Naxçıvandan könüllü olaraq Tehran Məsimovla bərabər orduya qatıldı. Başladılar döyüşməyə. Mən özüm də müharibə iştirakçısıyam. Biz ayrı-ayrı istiqamətlərdə döyüşsəydə belə. Amma hər zaman ürəyimiz bir yerdə idi. Bircə dəfə mən onunla danışmışam telefon zəngi müharibə vaxtı. Döyüşdə olandı, bəli. Mən ondan gizlədirdim müharibədə olduğumu. O da məndən. Mən istəmirdim o fikir eləsin, o istəmirdi mən fikir eləyim. Danışanda nə deyirdiniz? Məsuliyyət təsəvvürünüz. Deyirdi ki, nə tərzi vəziyyət, deyirdi, şükür, salamatçılıqdır. Mən ona deyirdim, mən döyüş görmürəm, arxadayam. Elə bir ki, öndə olanlara yardım edirəm. O da mən üçün həmən sözü deyir. Bəli, bir-birimizə yalandan deyirdik ki, güya biz arxadayıq, qabaqdakılara kömək edirik. Amma ikimiz də döyüşdəyik. Sonra mən onun şəhid olma xəbərin atam komandirimə zəng eləyib. Danışıblar komandirimdən. Komandirə deyib ki, uşağın qardaşı şəhiddir, amma ona bildirmə də. Bildirsən, gəlməyəcək. Siz o vaxtları harada idiniz? Mən su qoşan Ağdərə istiqamətində idim. Bəli. Döyüşdə olmuşam. Bəli. Talışcan su qoşan Ağdərə istiqamətlərində döyüşdə olmuşam. Atam komandirimlə danışanda Ağdərə su qoşan istiqamətində idim. Komandirimlə atam danışıb deyib ki, bəs uşağın qardaşı şəhid olub, amma ona bildirmə də. Bildirsən, gəlməyəcək. O gəlsin, burada bilsin. Komandir mənə çağırdı yanına ki, bəs qardaşın yaralanıb, Naxçıvana qayıdacaq. Get qardaşınla sağ ollaş, gələrsən. Gəldim, elə, o fikirlə də gəldim də. Heç, mən gəlincəndə dəfinə də gəlib çatam. Siz sevinmədim ki, yəni qardaşım? Yox, əksinə sevinirdim ki, qardaşımı görəcəm, ailəmi görəcəm. Yəni, o sevinç hissi ilə. Ağlımın ucundan belə gəlməzdi. Tadım qapıya çatana kimi. Gəldim qapıda, bayrağı gördüm, maşınları, milləti gördüm. Şey. Ondan sonrası yadıma gəlmir ki, nə cür olur, nə cür görüşmüşəm, nə cür gəlmişəm, yadıma gəlmir. Heç qardaşımın dəfnində də iştirak eləyə bilmədim. Mən gəlincə artıq torpağa qoyulmuşdum. Üçünü yola verdim, təzədən qayıtdım hərbiyə. Döyüşlərə, bəli. Təzədən qayıtdım döyüşlərə ki, evdə dayanmağın yeri yoxdur. Abratını qayıtdım mən hərbiyə. Bəli. Qayıtdım, dekabrın 5-də prezidentin sərancamına uyğun olaraq mənə ordudan təxris elədilər. Həm evin tək oğlu idim, həm şəhər qardaşı idim. Ona görə dekabrın 5-i mənə ordudan təxris elədilər, göndərdilər evi. Yəni, düzdür, qardaşsız ağırdır, çətindir. Amma nə qədər ağırlı, acılı olsa da qürur vericidir. Mən təkcə qardaşım Yalçınla fəxr eləmirəm. Bütün qardaşlarımla fəxr eləyirəm. Mənim öz döyüş yoldaşlarım yanımda şəhid olub. Qardaş dediyim dostlarım, silahdaşlarım şəhid olub. Mən hamısı ilə fəxr eləyirəm. Nəyə görə fəxr eləyirəm ki? Çünki o birisi şəhid qardaşlarım, hamısı mənim şəhid qardaşım Yalçının yanındadırlar. Mənim qardaşım təşdir, mənim qardaşım neçə dənə şəhid qardaşlarla bir yerdə. Mən hamısı ilə fəxr edirəm. Allah hamımıza bu ağrını, acını çəkməyə səbir dözüm versin. Axırıca qardaşlarımız səhər nədir? Məsləhət bir hərbi çəkəyir. Yox, elənçinə məsləhətimiz olmayıb. Yəni, danışığımız ondan ibarət oldu ki, dedi, hardasan? Dedim, esinə, arxadayım, elə bilə qabaqdakılara kömək edirəm. Mən zarafat elədi. Sonra elə bir ki... Dedi ki, hələ sağsan, beləncində, hələ sağsan. Dedim, hə, şükür Allah, hələ sağsan. Dedi, qorxma, heç olan dör, yaxşı olacaq inşallah. Ani Mahmet elə bir ki, bir dəqiqə kimi nə mən danışdım, nə o danışdım. Elə bildi ki, xətrimə dəydi, onun zarafatı. Qayıtdı mənə dedi ki, qaqa xətrimə dəydi. Onun o qaqa kəlməsi mənə o qədər xoş, o qədər belə ləzzət elədi ki, yəni... Mən indiyənə kimi elə xoş qaqa kəlməsini eşitməmişdim də. Amma sonram şəhid olandan sonra bildim ki, sən demə axırıncı qaqa kəlməsiymiş. Ona görə mən elə xoş təsir. Qada görməyəsən, nə
Ne bileyim, buna yaşamaq demək olarsa yaxşıyırım. Allah hamımıza səbir versin, valla. Yenə də vətən sağ olsun. Bayrağımız həmişə uca zirvələrdə dalğalansın. Allah bu ağrı acını başqa valideynlərə göstərməsin. Valla, bu dərdi ancaq çəkənlər, daşıyanlar bilir. Çox sağ olun, sizə bu sabır verdiyəm. Siz sağ olun ki... Həqiqətən sən qeyrətli, vicdanlı da ardaşsan. Mən bu qədər müsabələr almışdım. Həqiqətən çox təsir eləmişsin. İki qardaşın döyüşdə olmağın, bir-birinə təsəlli verməyi... Allah sizə səbir versin. Sağ olun, Allah köməyin olsun. SMTV kanal olarak biz sizə dəstəyi, biz də borcumuzu işıqlandırırıq. Çox sağ olun. Bu kanalımız da Şəhid Səbuğunun adına deyil. Allah məqamını cəlir. Allah şəhidlərimizə qəni qəni rəhmət eləsin. Çox sağ ol, qardaş. Allah razı olsun. Var olasın, çox sağ olun. Mən də həm öz, həm valideynlərim adından, həm də öz adımdan deyirəm ki, çox sağ olun, belə bir təklif irəli sürüb şəhid ailələrin yanındasız, çəkirsiz, işıqlandırırsınız. Sizə çox sağ olma bildirən. Bizə bundan sonra nə lazımdır? Biz də istəyirik ki, şəhid qardaşlarımızı Azərbaycan tanısın, xalq tanısın ki, Azərbaycanın belə gözəl mərd oğlanları var. Bizim də bir təsəlli yerimiz budur. Sizin rəhbərliyə və sizə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox sağ olun, var olun.